Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. Ermənistanın bu adımı Rusiyada etiraz doğurub. Oxu24.com Sputnik Armeniya istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaharova deyib. Ermənistanın bu adımı Rusiyada etiraz doğurub. Bu mövzu ən yüksək səviyyədə təmaslar zamanı müzakirə olunmalıdır, deyə Zaharova bildirib. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin Ermənistana səfər edərsə, Roma statutuna əsasən bu ölkədə həbs olunmalıdır.